Salam əziz izleyiciler, bugün size müebbeti təqdim edeceğim. Diz ağrılarıyla bize müraciət etdi, 2 ay önce kökçeyir etdi. Müebbet necə gelmişsiniz ve hal-hazırda vəziyyət necədir? Doktor demeyim, ben de dizimde kəskin ağrılar vardı. Kökçeyir əməliyyatı məsləhət gördüler. Mən de size yaxınlaşdıqdan sonra, əməliyyatdan sonra yani düzdür, biraz əməliyyat sonrası ağrılarım oldu, ama çok yüksek nəticə elde etdim. Hal-hazırda 2 ay kesmesine bakmayarak rahat yol gedə bilirəm, gəzə bilirəm. Və ağrılar da demək olar ki, %80-90% gedib. Hal-hazırda ki, indiki prosedurdan sonra inşallah o da tamamıyla bitər. Bir dedim ki, məhəbbət həm də idmanla məşğuldur. Artık bir ayından sonra profesyonel idmanla da məşğul olabiləcək. Yəni kökçeyirdən sonra öz yəni məşqlərinə davam edə biləcək, kariyerasına davam edəcək. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Əllərinizə sağ olun. Sağ olun.